Babazanlı qəsəbəsinin ən böyük problemi rayon mərkəzi ilə avtomobil əlaqəsinin olmamasıdır. Sakinlər qəsəbədən kənara ancaq iki yolla çıxa bilirlər. Ya əlavə xərç çəkib 12 kilometr yol qət etməli, ya da gördüyünüz bu qayıqlarla Kür çayını keçməlidirlər. Neçə illərdir, mən 50 yaşım var, 64 təvəllüdüm. 50 ildir mən gözləyirəm, məndən də yaşlı sakinlər var burada, 70 yaşlar, 90 yaşları. Yəni gözümüzdə sandan körpü görməmişdi burada. Mələ gəldi ki, babacanın cəmaatı ağ günə çıxdı bu körpünün hesabına. Yəni də deyirəm, Allah prezidentinin canını sağ eləsin ki, belə bir sərəncam verib bizim babacanın əhalisini sevindirdi. Amma bu tipli qayıqlarla Kürçayını keçmək sakinlər üçün həmişə asan olmur. Özlərinin də dediyi kimi küləkli havalarda Kürçayını keçərkən o dünyanı görüb qayıdırlar. Çünki qeyri-sabit hava şəraitində qayıq hər an aşa bilər. Bundan əlavə qaranlıq saatlarda qayıqlar işləmədiyindən məcbursan evə ya erkən qayıdasan, ya da gecəni hardasa keçirib səhəri gün Kürü keçəsən. Ən pisi isə vacib anlarda qəsəbəyə təcili yetişməyə mümkünsüz olmasıdır. Xəstə falan oldu, skoru gəlincə bir xəstələr ucu keçinir, gəlib çıxa bilmirlər. Körpünün yük götürmə qabiliyyəti NK 100 yüklərini hesablanıbdır. Yəni, praktik olaraq Respublika daxil olan bütün yükləri götürmə qabiliyyətini malik olan bir körpüdür. Ola bilsin ki, gələcəkdə Kürün suyunun qalxması ilə və inməsi ilə əlaqədar o körpü 300 metrə qədər uzunluğunda olsun. Bununla yanaşı ölkə rəhbərinin göstərişinə əsasən Salyan-Şirvan yolunun təmiri istiqamətində də işlərə başlanılıb. Qeyd edək ki, hazırda görülən işlər eləcə də indiyə qədər rayonda iri infrastruktur layihələrinin həyata keçirilməsi salyanların ürəyincə olub və bu razılığın nəticəsi prezident seçkisində özünü bir daha göstərdi. Bəlkə qeyri-vaxtı seçkilərə 50% adam gedmirdi. İndi bu seçkidə elə çəkiliş də olub eləsəydi, görərlərdi. Zaman nizamdan 30-a dayanmışdı. Səs verək. Bu inkişafı görüb, bundan başqa ikinci bir namizə də biz səs verə bilməzdik. Çünki reallıq göz qabağındadır. Bunu görməmək kör olmaq deməkdir.